Yaşım çok da az değildi bu dertlere alışanda. Sözün düzü peşman oldum bunu ona danışanda. Varlılar yukarı başta, kasıblar korku telaşta. Hayatımda benim yaşta, taylarım öz taylarına kaynayanda, karışanda. Ben özümden böyük derde kaynamışam, karışmışam. Ben elə bir uşağlıqdan dert çekmeye alışmışam. Hayat mənə dağlar çekib, mən ona həsrət çekmişəm. Hayat mənə dağlar çekib, mən ona həsrət çekmişəm. Artıq əvəzdən düşmüşəm, silinməyən xət çekmişəm. Mənim olan hər şeyimə, hər arzuma, istəyimə, üst çevirib taleyimə gedib dala qayıtmışam. Əl uzadıb barışmışam, mən elə bil uşaqlığından dərd çekməyə alışmışam. Yoxdur mənim həyatımdan bir insana xəbər verən. Yoxdur mənim həyatımdan...